Vətənə sevgi xalqa xidmətdən başlayır. Sadə bu həqiqəti duyan gənc könüllülər problemləri sadalamaq deyil, onları həll etməyə çalışırlar. Gücləri çatan işlərdən yapışır, təmənnasız onları yerinə yetirməklə məşğul olurlar. Bəziləri məhəllələrdə abadlıq işləri görürlər. Burada yaşayan yeniyetmələri və gəncləri də prosesə cəlb edirlər. Hər hansı bir məhəllədə, həyətdə mi, atılan zibilləri biz özümüz yığırdıq uşaqlarla və yavaş-yavaş qıraqdakılar bizə təəccüb edirdilər ki, yəni bunlar onların atdığı zibilləri gəlib yad bir insanlar yığırlar həyətdə və sonra həmin məhəllənin uşaqları özləri axışıb gəldilər ki, siz kimsiniz belə. Sonra biz onlara başa saldıq ki, məsələn, bunların təsadlarını başa saldıq və eləyib qutardıqdan sonra sərgəli özləri gördülər. Demə, onlar özləri düzəltdikləri şeyləri daha çox qoruyurdular. Çünki, məsələn, əvvəl baxırdın ki, qruplar nə isə, deyirdilər ki, bunlar bizim, belə bir düşüncə vardı ki, bunlar bizim deyil. Amma onlar özləri hər hansı bir şeyi rəngləyiblərsə, stol düzəldiblər, stol düzəldiblərsə, yəni onları daha çox qoruyurdular ki, onlar onların öz əlinin zəhmətidir deyən daha çox qoruyurdular. Şəxsi nümunə maarifçilikdə əlbəttə gözəl üsuldur. Ancaq könüllülük mədəniyyəti cəmiyyətdə özünə möhkəm yer tutmalıdır. Əhalinin buna münasibətini öyrənmək üçün qısa sorğu apardıq. Yaşlı olan nəsillər o gənc nəsilləri, gəncləri, tələbələri xüsusilə, yəni yaşadığı ərazidə mi, işlədiyi işdə mi, onların hamısını cəlb eləmək təbii ki, bizlərə düşür. Bütün Azərbaycan vətəndaşı yox, bütün Azərbaycan oğullarının hamısına istəyini İstəyirdim ki, oranın qəlbindən keçsin ki, könüllü olaraq millətinə belə gücü çatmayan, nəsə bir şey elə bilməyənlərə yardım eləsinlər, əl tutsunlar, könüllü olaraq. Gənclərimiz indi zəif, tür işlərdə fəal deyirlər, zəifdirlər. Boş-boş şeylərə vaxtlarını sərf edirlər. Lazım, könüllü hərəkatı yaxşı olardı ki, gənclər ən çox orada iştirak etsinlər. Azərbaycanda elə də inkişaf eləməyib, yəni könüllü hərəkatı. Amma hal-hazırda bu işlə bağlı inkişaf gedir. Qabaqda indi Avropa oyunları olacaq, idman oyunları 2015-ci ildə. İndi 2015-ci ilə qədər bu volontyorluq dillərdə o inkişaf eləyəcək. Yəni, hal-hazırda bu işlə bağlı inkişaf gedir. Xeyri işləri Allahın bizə vacib buyurduğu, Allahın bizə əmr etdiyi ən əsas başlıca işlərdən biridir. Hər bir insanın digərinə kömək olması, mənəvi və maddi cəhətdən kömək olmalıdır. Ən çox da gənclərin rolu olmalıdır. Gənclər çünki bu xalqın milli mənəvi kimliyini qoruyanlardır. Qeyri-hökumət təşkilatları vətəndaş cəmiyyətinin qurulmasına xidmət edirlər. Onların kadr potensialının əsasını isə məhz könüllülük əqidəsinə meyilli insanlar təşkil edir. QHT-lər əslində hüquqi statusa malik könüllülərin birliyidir. Türkiyədə Azərbaycandan fərqli olaraq könüllü hərəkatına, könüllülərə çox hörmətlə, çox rəğbətlə yanaşırlar. Sən deyəndə ki, mən könüllüyəm, hansısa bir layihədə, düşərgədə fərq eləmir, hansısa bir işdə könüllü iştirak edirsən, yəni bu könüllük bilirsiniz də, hər hansı bir əməyin qarşılığında sən yəni ki, ödəniş almırsan. Amma bunu eşidəndə vətəndaşlar tərəfindən mən özüm bir növü alqış duydum. Azərbaycanda könüllülük hərəkətinə diqqət, könüllülüyün inkişafına dəstək çox azdır. Yəni, amma demək olar ki, vətəndaşlarda məsuliyyətin, vətəndaşlıq hissinin, yəni bir növ humanizmliyin artırması üçün könüllülük çox vacibdir. Demokratik fəlsəfənin hədəfi vətəndaş cəmiyyəti qurmağa nail olmaqdır. Bu sistemi isə yalnız fəal və əqidəli insanlarla yaratmaq mümkündür. Deməli, demokratiyanın inkişafı üçün könüllülük hərəkatının genişləndirilməsi olduqca zəruri bir prosesdir.